Rusiya Ermənistan-Azərbaycan sərhədinin delimitasiyası və demarkasiyası prosesi ilə bağlı təkliflərini Bakı və İrvana təqdim edib. Bu barədə Rusiyanın Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaharova Moskvada keçirdiyi brifinqdə bildirib. Biz Ermənistanla Azərbaycan arasındakı sərhədin ayrı-ayrı -ayr hissələrində vəziyyəti yaxından izləyirik. Ermənistan-Azərbaycan sərhədi boyunca demarkasiya prosesinin tezliklə başlamasına ehtiyac var deyə diplomat vurğuladı.